Salam. Salam, mən Bülbül adına Uşaq Musiqi Məktəbi, Cəfərova Pərvanə. Pyotr İlviç Çaykovski, Qucuylu Baletin. Görkəmli Rus bəstəkarı Çaykovski, Rus musiqi mədəniyyətini inkişaf etdirməklə yanaşı, dünya musiqi incəsənətinə böyük töhfə vermişdi. O, 10 opera, 3 balet, 6 simfoniya və s. müxtəlif janrlarda əsərlər yazmışdı. Müraciət etdiyi bir çox janrlarda novator kimi çıxış edir. Çaykovski klasik Rus baletinin banisidir. Onun novatorluğu baletin simfonikləşdirilməsində özünü bir ruza verdi. Hər üç balet nağıl süjetlərinə yazılmış, hadisələr real və əfsanəvi aləmdə bir-biri ilə uzlaşmışdı. Onu da qeyd etməliyik ki, Çaykovski melodist bəstəkardır. Onun əsərlərinin zəngin melodiyasının kökləri Rus xalq musiqisinə əsaslanır. Bəstəkarın ilk baleti Qucuylu. 1875-ci ildə yazılmış və Qu-quşu adı İtalya Şahzadə Zigfrid haqqında əfsanədir. Balet 4 pərdədən ibarətdir. Giriş musiqisi gəmbir notlar üzərində qurulmuşdur. Bu adiddanı zalım Rotbard tərəfindən quruluşuna sevilməsini ifadə edir. Əsərdə Rotbard qara qüvvədir. O adiddə və onun rəfiqəni tilsimləyərək quruluşlarına çevirmişdi. Giriş musiqisi. Ailəsinin sarayında ziyafət səhnəsi ilə başlayır. Hər kəs Şahzadə Zigfridi ad günü münasibətilə təbrik edir. Vals səslənir. Bəstəkar bu baletdə çox sadə vals musiqisindən istifadə etmişdir. Biz bunu nələrdə 19-cu əsr saray həyatının təsvirini görürük. Vals. Şərəfinə sabah bal kilsəsi barəsində ona xəbər verir. Bu balda Zikrid özəm nişanlı seçməlidir. Balikdə kütləvi rəqslərdən biri Zikridin dostlarıyla birlikdə ifa etdiyi qədəhlə rəqsdir. Qədəhlə rəqs. Gəzinti zamanı göldə quyruqlarının üzdüyünü görür. Onlardan birinin başında qızıldan tac var idi. Ovçulardan quşları hədəf alan zaman onlar qızlara çevrilirlər. Güzel qızların kraliçası Aditta cadugar tərəfindən tilsimlənişlərini Zigfridə danışır. Qızlar yalnız gecə olan zaman öz görkəmlərini alırlar. Günəş çıxdıqda isə yenə quyruqlarına çevrilirlər. Bu tilsim o zaman açıla bilər ki, Aditta'nı sevən bir gənc oğlan başqa birisinə söz verməmiş olsun və Aditta'ya qarşı sevgisinə sadiq qalsın. Bu zaman səslənən musiqi Aditta'nın mövzusu kimi xarakterizə edilir. Bu musiqi ikinci pərdənin sonunda da Aditta'nı müşayiət edir. Aditta'nın mövzusu. Rəfiqələrinin bu tilsimdən xilas edəcək gəncin Zikrid ola biləcəyinə inanır. Biz burada quruluşların səhnəyə gəlişini bas musiqisinin müşahidə edilmişdirik. Quruluşların reksi.
uşağın bir rəqsini bütün uşaqların sevərək izlədiyi Nupagadi çizgi filmində də səsləndiyini bilirik. Kiçik bu uşağının rəqsi. Şanlı seçməsi üçün təşkil olan ziyafətə müxtəlif xalqlardan qonaqlar dəvət olunmuşdu. Və seçən həmin xalqlara həsr etdiyi rəqslərdə uyğun olaraq o xalqların musiqisini intonasiya və ritmlərindən istifadə etmişdi. Macar rəqsi, İspan rəqsi, Neapolitan rəqsi və Mazurka rəqslərinin hər biri bir qrup ifasının çıxışı ilə təqdim olunur. Biz bu ənənəni bəstəkarın sonuncu Şekuntik balətində də gördük. Neapolitan rəqsindən bir parça. Bəstəkar bu rəqsin sırasına Rus xalq rəqsini də əlavə etmişdi. Rus xalq rəqsi. Gəlmiş, bal başlamışdı. Lakin heç bir qız Zikvirdin rəncə deyildi. O yalnız Adiddan düşünür. Buna görə də cadugar Rothbard öz qızı Adilyanı Adiddan görkəmdən salaraq ziyafətə gətirir. Zikvird Adilyanın Adidda hesab edərək ona yaxınlaşır. Bu zaman pənzərəyə bir quğuşunun yaxınlaşdığını görür və həmin anda aldadıldığını başa düşərək gölə tərəf qaçır. Zikvirdin Adiddaya olan sevgisi Zalcıyanın tisimini qırmağa müvəffəq olur və biz sevginin şər qüvvələr üzərində qələbəsinin şahid oluruq. Çaykovski əsərdə Leytemberdən istifadə edir. Adidda obrazı qabul, həyəcanlı onların kombinasiyasında solo truba, Adidda və Zikvirdin sevgi adagiosu violin və arf alətlərinin dueti ilə ifadə olunur. 1895-ci ildə Balkan xoreografiyasında Mariusa Pitva və Lev Ivanov tərəfindən edilən dəyişikliklər əsərə əbədi səhnə həyatı bəxş etdi. Diqqətiniz üçün təşəkkür edirəm.